Dünyanı heyran koyan Kobustan'dayız. O Qobustan ki, minilliklerin tarixini özünde yaşadır. Burada daşlarda açılmayan neçə-neçə sirlər yatır. Həm qayası təsvirlər, həm də digər arxeoloji abidələr mövcuddur ki, bu abidələrin həm Azərbaycan xalqının mənəvi mədəniyyətinin öyrənilməsində, həmçinin ümumiyyətlə Tuş xalqlarının mədəniyyətinin öyrənilməsində çox böyük rolu vardır. Görə də bugün Qobustan UNESCO'nun Ümumdünya Mədəni İrsi siyahısında yer alır. Qədim əcdadlarımızın izlərini qoruyan bu məkan Bakıdan 60 kilometre yaxın məsafədədir. Qoruq əsasən 3 dağın yerləşdiyi böyük ərazini əhatə edir. Burada insan və heyvan rəsimləri, müxtəlif petroqliflər və qayaltı sığınacaqlar qorunur. Bu tarixi məkanda 16 düşərgə var və onlardan ən böyüyü Anazağa. Aşkar olunan 3 mədəni təbəqədən 2 alt təbəqə bilavasitə daş dövrünə aiddir. Qadın təsvirləri isə Avropanın eyni dövr qayaüstü incəsənəti ilə paralellik təşkil edir. Qobustan dünya elminə ilk dəfə 1939-cu ildə məlum olub. Bu unikal məkanı arxeoloq İsaq Cəfərzadə aşkar edib. Dünya müharibəsindən sonra Qobustana ekspedisiya göndərilmişdir, arxeoloji ekspedisiya və həmin ekspedisiya 65-ci ilə dək İsaq Cəfərzadənin rəhbərliyi altında işləmiş və Qobustanda 3500-dən artıq qayaüstü təsvirlər aşkar edərək qeyd almışdır. Qobustandakı ən məşhur təsvirdir yallı gedən insanlar. Yallı birlik rəmzidir. Əcdadlarımız bununla demək istəyirdilər ki, əl-ələ versək, heç kim bizə qalib gələ bilməz. Bu uçsuz-bucaqsız çöllərdə birlik çox vacib idi. Çünki Qobustan ərazisi əsasən qayalıqlardan və yarım səhradan ibarətdir. Elə türk dillərində də Qobu, Qobu sözü yarğan, boşluq, yarım səhra mənasını verir. Bir də iri sal qayaların üzərində böyük çuxurlara rast gəlirik. Yağıntıdan sonra bu oyuqlara dolan sudan içməli su vasitəsi kimi istifadə olunurdu. Qobustanın nəinki Azərbaycanın ilk rəssamlıq məktəbi, həmçinin ilk rəqs meydançası, ilk musiqi beşiyi hesab etmək olar. Böyükdaş və Cingirdağda buna dair nümunələr çoxdur. Qobustan sakinləri o mərasimlərini mütləq qaval daşında ifa ilə yekunlaşdırırdılar. Oxun icad olunması qəbilə adamlarının maddi güzəranı üçün nə qədər lazım idisə, qavaldaşın yaradılması da musiqi zövqlərini təmin etmək, rəqs və mahnı mərasimləri düzəltmək üçün olduqca əhəmiyyətli idi. Bir də bütün bunlar qoruğun ərazisində yaradılan muzeydə nümayiş edilir. Ən qədim daş salnaməmizlə tanış olduz. Günel Habil qızı, Rəna Yunisli, Elbrus Musayev, Elşad Heydarov, Mədəniyyət xəbərləri.